Salam hörmətli YouTube və TikTok izləyiciləri, axşamınız xeyir, sizləri xoş gördük. Bura Samux rayonunun Qovlar Sarı kəndidir. Bu kənddə deməli 2 mərtəbəli binanın birinci mərtəbəsində 2 otaq, 1 zal olan bax belə bir mənzil satılır. Qiyməti 20 min manatdır, razılaşması var. Hal-hazırda deməli qapıdan girilən koridor sizə göstərirəm. Sol tərəfdə otaqdır, yəni otaqlardan biridir. Dediyim kimi 2 otaq, 1 zaldır. Bildiyiniz kimi Qovlar Sarı kəndi deməli Karayel qəsəbəsinə yaxın bir əraziyə yerləşir. Eyni zamanda bu binaya qədər deməli Paştaoydan bura rovla 7 kilometrdir. Burası deməli zalıdır. 3-ün 6-yadır. Bax zalını yenidən sizə göstərirəm. Təmiri bu cürdür. Qiyməti 20 min manatdır. Bundan başqa bu binaya deməli orta məktəb çox yaxındır. Burası hamamıdır. Bax hamam bu cürdür. Yəni orta təmirlidir. Eyni zamanda deməli uşaq bağçası da yaxınlıqda yerləşir. Bundan başqa deməli Gəncə şəhərinə işləyən marşrut təxminən 20-30 metrliklə keçir bu binanın. Bura isə mətbəğidir. Bu mənzilin qiyməti 20 min manatdır. Razılaşması var. Yenidən deməli mətbəğini sizə göstərirəm. Bura deməli koridorudur. Bura isə ikinci otaqdır. İkinci otağın uzunluğu 7 metrdir, eni isə 3 metrdir. Ancaq təmiri bax gördüyünüz kimidir. Deməli patoloku gördüyünüz kimi çox moşnudur, yəni betondur. Yenidən deməli o otağı sizə göstərirəm. Bura ikinci otaqdır. İkinci otaqdan balkona pəncərəsi var. Bax qarşıda gördüyünüz kimi. Bax belə. İndi isə balkona keçdim. Bax bura deməli balkonudur. Həmin bu mənzilin Samux rayonunun Qovlar Sarı kəndində yerləşir bu bina. 2 mərtəbəli binanın birinci mərtəbəsidir. 2 otaq, 1 zaldır. Paştovoydan bura deməli maşınla rovna 7 kilometrdir. Qiyməti 20 min manatdır. Ancaq razılaşması mütləq olacaq. Yenidən deməli otaqlar necə yerləşir sizə göstərirəm. Bax belə. Sizlərə uğurlar.